Salam əziz izləyicilər və fikirli kanalın takipçiləri. Bugün sizlərə möhtəşəm bir kontentlə qarşınızdayam. Bugün sizlərə sevdiyiniz PlayStation videolarla qarşınızdayam. Xahiş edirəm kanalımıza maksimum bəyənmə və abunə olun ki, daha çox belə faydalı videolarla sizlərin qarşısında olam. Dostlar, gördünüz ki, bugün sizlərə nə videosu göstərəcəm? Eyni akkauntda, eyni oyunları ayrı-ayrı PlayStation-ları necə oynamaq olar? Bu, bəzən heç kim bilmir bunu və yaxud da bunu bilənlər varsa komentlərdə yazsınlar və yaxud da hansısa bir problem yaşanarsa komentlərdə yaşasınlar, mən onlara kömək edəcəm. Dostlar, bu nə deməkdir? Misal üçün, məndə burada, baxın, gördüyünüz kimi burada da bir account var. Burada isə bu da bir digər bir, o bir PlayStation-da, burada da eyni account var. Baxın, gördüyünüz kimi fərqli-fərqli ikisindən oyunlar var. Sadəcə mənim burada göstərdiyim şey nədir? Gördüyünüz kimi, misal üçün, burada PES 2001 oyunu var. Burada eyni oyundur. Eyni akkauntda eyni PES 2021 oyundur misal. Bunu necə etmək olar? Və bunu yüklədikdən sonra necə oynamaq olar? İkisi, iki dənə. Misalsın, bunu hansı insanlara önərirəm? Evində iki dənə PlayStation olan adamlar bunu edə bilər. Və yaxud da PlayStation klubu işlədənlər bu öncəlikdən faydalana bilər. Dostlar, nə edirsiniz? Burada öncəliklə eyni hesabınızı iki PlayStation-ınıza daxil edirsiniz. Sadəcə bunu daxil etdikdən sonra ekranda bildirimdə siz PlayStation-ınızı ana hesab olaraq etkinləşdirirsiniz. Daha sonra internetinizi bağlayırsınız. İnternetinizi bağladıqdan sonra, baxın, mən burada sizə göstərirəm. Oyuna təzədən buradan da giriş edirsiniz. Baxın, gördüyünüz kimi eyni accountdur. Sadəcə burada önəmli şey nədir? Hesablara giriş edərkən, yəni eyni akkaunta giriş edərkən internetiniz bağlı olmalıdır. Əksi təqdirdə onlayna bağlı olduqda digər PlayStation-dakı oyunu, yəni eyni oyunu oynaya bilməyəcəksiniz, oyundan atacaq. Bunu necə edirsiniz? Eyni akkaunta giriş etdikdən sonra təbii ki PlayStation internetə bağladıqda PlayStation Store-a daxil olursunuz və burada sizin kütüphanələriniz var. Baxın, indi internetə bağlayın. Digərindən giriş etdikdə birində də internetə bağlaya bilərsiniz. Heç bir problem olmur. Baxın, gördüyünüz kimi internetə bağlayıram. Bu necə yükləmək olar? Yəni, mən varsayıram ki, sizin bu PlayStation-ınızdakı həmən oyunu, eyni oyunu PES 2001-i misal üçün yükləmək istəyirsiniz. Onu necə yükləyə bilərsiniz? Yəni, silinmiş PlayStation oyunu, orijinal oyunu necə yükləyə bilərsiniz? Qeyd edim ki, bu işləm orijinal PlayStation-lərdə olur. Yəni, korsan şəkildə yüklənən PlayStation-lərdə bu olmur. İnternetə qoşun, dostlar, sizə göstərəcəm. Baxın, bu şəkildə demək internetə bağlayıram. İnternetə bağladıqdan sonra gəlirəm PlayStation Store-uma. PlayStation Store-a daxil olduqdan sonra burada ən aşağı daxil olursunuz. Burada Liberi var. Baxın, gördünüz kimi X düyməsini basırsınız. X düyməsini basdıqdan sonra ən aşağıda satın alınanlar var. Yəni mənə türkçədir. Baxın, satın alınanlara bir kərə klik etdikdən sonra baxın, gördünüz kimi burada PES 2001. Yəni mən artıq bu oyunu almışam. Aldığıma görə də bu oyunu yükləyə bilərəm. Üzərinə klik etdikdən sonra siz komputerinizə, iki komputerinizə də bunları yükləyirsiniz. Qeyd edin ki, internetinizi bağlı olduq deyirsiniz. Burada da önəmli bir husus var, dostlar. Yəni, şifrənizi, parolunuzu, akkauntunuzun başqa birinə verməyin, yəni güvənmədiyiniz birinə verməyinizi heç tövsiyə etmirəm. Güvənmədiyiniz birinə verdiyinizdə o şifrə parolunu dəyişdirdikdə siz oyununuzu oynaya bilmirsiniz. Dostlar, videomuz bu qədər idi. Xahiş edirəm, videomuzu bəyəndinizsə, komentlərdə yorumlarınızı yazın və bəyəndinizsə, bir like edin və abunə olun, bildirimləri aktiv edin ki, daha çox belə faydalı videolarla sizlərin qarşısında olaq.